Şimal Qərb Regional Mərkəzi və Nazirliyin regionda yerləşən digər qurumlarının, habelə aidiyyatı yerli icra hakimiyyəti orqanları qüvvələrinin iştirakı ilə Qəbələdə komanda qərargah təlimi keçirilir. Komanda qərargah təliminə Fövqəladə Hallar Nazirinin müavini General Leytenant Etibar Hüseyin rəhbərlik edir. Təlimin keçirilməsində əsas məqsəd komanda rəis heyətinin Fövqəladə Hal nəticəsində yaranmış vəziyyətin operativ qiymətləndirilməsi, idarə etmə və fəaliyyətin təşkili sahəsində təcrübələrin daha da artırılması, şəxsi heyətin peşəkar fərdişlərinin gücləndirilməsi, aidiyyatı yerli icra hakimiyyəti orqanları və Fövqəladə Hallar Nazirliyinin qurumları arasında qarşılıqlı fəaliyyətin təkmilləşdirilməsi olub. Fövqəladə Hallar Nazirliyinin 640 nəfərlik şəxsi heyəti və 110 ədəd texnikasının cəlb olunduğu təlim taktiki cəhətdən mürəkkəb ərazidə və əlverişsiz hava şəraitində keçirilib. Qarşıya qoyulan tapşırıqlar uğurla yerinə yetirilib. Təlimi Avstriya Federal Daxili İşlər Nazirliyinin yanğın üzrə ekspertləri və dağ alpinizmi üzrə mütəxəssisləri izləyir. Təlimdən sonra Nazir müavini Etibar Mirzayev Avstriyalı mütəxəssis.